Salam hörmətli YouTuber tamaşaçılarımız. Elə YouTuber tamaşaçılarımız. Çox gözəl idi bəli. Ancaq YouTuberlər baxsın, başqaları çıxsın, xahiş edirəm. Artıq biz üçüncü zəngi çəkirik. İnşallah bizə də xeyir olsun. Bugünkü qonağımız ABD Orxan, yəni mənim sevgilim. Həm də Erkin. Tanıyırsınız, tanıdınız Erkin'i də. Bu arxadakılar da özünüz bilirsiniz də kimlərdir. Yəni deməsəm də olar, boş verin onları gəlsin. Və mən Pərvanə. Pərvanə bilirdi hərdən. Necəsiniz uşaqlar? Əla. Mən super. Həyəcanlı. Doğrudan. Yaxşı, kimdən başlayaq? Orxandan. Orxan. Erkin, bu, buyur. Bu şeyi kim gətirib? Rus halkanı. Hə. Aaa! Kimdir o? Emin dadı. Ən yaxın dostumdur, Emin məni bağışlar. Emin nə işlə məşğul olur Erkin? Emin hər işlə məşğul olur, amma indi sən ona axran işindən bağlı müraciət edəcəksən. Müraciət edəcəksən. Mən axran lazımdır. Sən axran lazımdır. Axran deməyək. Şey də, nə deyirlər? Mühafizəsi. Mühafizəsi. Can güdən lazımdır. Qəşəndə pul denən, pul eşitsə hər şeyə gedər yəni. Akula parçalamağa qədər, yəni dişinlə. Getdi! Başladıq. Mənə zəngüdən lazımdır. Hə. Mən sözünə vaxt istəyirəm, vaxt göstərim. Bəli. Gülmə. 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 Alo. Alo, salam, axşamınız xeyir. Axşamınız xeyir. Eminlə danışıram. Bəli, bəli. Emin bəy, nömrəvizi Erkin verdi, Erkin Ergin. Hə, buyurun, buyurun. Sizi məsləhət gördü, dedi, Emin elə işlərdə daha yaxşıdır. Deməli, mən MBA şirkətinin direktoruyam. Hə, buyurun. Biz konsertlər təşkil edirik. Müasir Balans Azərbaycan, yəni şirkətin aldığına çalışı belə qeyb. Dedi, siz mühafizəçi, yəni işini təşkil edə bilərsiniz. Deməli bu mühafizəçi necə, yəni sırf işində işin gedişatını aparan, yoxsa görünüşsə necə lazımdır? Belə də qardaş, yəni biz bir turneyə çıxacağıq. Hə? Şeydə, məsəl üçün, burdan gedəcəyik Gəncəyə, oradan Şəmkirə konsertlər olacaq. Ümumi təhlükəsizlik lazımdır. Yoxsa nə qədər, neçə müalicə lazımdır? Neçə müalicə? Müalicə nədir qardaş? Mühafizə, mühafizə. Hə, 4 dənə. 4 mühafizə. Hə, yoxsa bayaq birinə zəng eləmişdim. Bir gəl taksini yuyaq bir günə. Deyirəm necə yəni taksini. Nəsə başa düşürəm. Sonra Erkin də yanındaydı, dedi sən Lutçu Eminə zəng elə. O yaxşıdır belə işlər. Deməli, Heydər Əliyev sarayının mühafizəçiləri var bizdə. Aha. Mən tanıyırsınız yoxsa... Yox qardaş, məlumatım yoxdur, yəni bütün işi, yəni... Oradan təşkil edirəm, Heydər Əsəranın işçiləridir, mühafizəsidir. Oradan bir dənə mühafizə rəisimlə danışırım, sizinlə əlaqə saxlayaram. Qardaş, gəl bir işi biləsiz axı gərək əlaqə saxlamaq üçün. Baba, akulalar əslində dişi olur da, düzdür? Aha. Bu, yəni, işi bir... Sırf belə deyim də, mən dövlətçim də işləyirəm, mühafizədəyəm. Mən konsertlərə falan təşkilinə yox, sırf Heydər Əliyev sarayında olan konsertlərə falan dəvət kimi uşaqlar falan gedib aparmışam. Bu öz yerində. Amma ki, bizdə saray mühafizə rəisi var da, yəni bunların əlində uşaqlar var. Yəni o neçə gün nə istəsə... Bildim, ey qardaş. Yəni sən indi zəng elədin ona. Nə deyəcəksən? Nə deyəcəksən? Bir dəqiqə də uşaqlar telefonla. Sizlə danışdıracam, siz danışacaqsınız. Yox, quzu kəsir. 3-4 nəfərindən danışmışam. Bizə əsəblərim oynayıb da, hərə bir şey deyir. Yox, gəl belə deyir, siz danışın oynayın. Yəni, belə deyim, mən işlə əlaqədə təmsilizdənəm, idarədən da uşaq çatışmır. Yəni, dövlət mühafizəsidir. Yəni, götürüb gələ bilərəm. Amma sırf bizdə bir qurum deyil də, başa salabilirəm. Başa düşdüm də qardaş, mən sənə qurum kimi şeyləmirəm. Bu, necə deyim, bir dost kimi, qardaş kimi, Erkin verdin ömrə. Hə, bildim. Yəni bu nə sözdür ki, Spider-Man ayağın qırxmır. Yaxşı, mən bir dənə maraqlanım onda uşaqlarla, görürüm əldə bir uşaq varmı, yəni elə bir uşaq varmı, necə gün niyə olacaq məsəlsən?
Bir dəqiqə kalendara baxın. 3 gün qardaş. 3 gün. Qiymət nə olacaq? Yəni sizin fikrinizdə nədir? Nə qədər? Evet, sizlə razılaşıram da, quzu kəsim. Onun qiymətini daha yaxşı verir. Sizin də Erkin verib nömrəni, yəqin münasib edərsiniz. Və o işi həll elə, birinci dəfədir mən bu işdən belə böyük qrupnu iş götürmüşəm. Ürəyin nə istəyir eləyəcəm. Yəni bildirsin samagonu içim səni. Tut. Alo. Alo. Gəlir. Yerim pisliyə bura. Hə, buyur. Yəni nə istəyirsən eləyəcəm də qardaş. Qardaş, yenə deyirsən, nə əlaqə saxlayacaq? Bir günün, yerin, 4 nəfər mühafizəçi böyük konserti idarə edəm. Görüm uşaqlarla, bəlkə alınmayacaq. Yəni, mən dedim, axı, biz qurum deyilik, mən gələk uşaqlarla... Bildim də, qardaş, yəni, eminlə o uşaqlarla işləyirsiniz. Bəli, bəli. Başqa adamdan alınmır da, yəni, mən belə şeylərə... İşini bilən adam istəyirəm də, siz demirsiniz, çünki gədəcəyim, mən işini bilən adam istəyirəm də, sağlam, mən... Yığıb gətirərəm uşaqlara. Qardaş, olsun da ortada, yəni açıq danışaq, ortada böyük pul var da. Yəni elə pul var ki, mən xuxuxu belə başımı tutub gülürəm. Bəs o pula görə də mən siz üçün yəni elə bir uşaq gətirməyəm ki, yəni qarşılığı necə deyim, layiqincə versinlər də, başa düşdün nə demək istəyirəm. Qardaş, yola verək də, yəni emin. Mən də eləyəm dostum. Bəlkə danışır, adım Zamikdir. Adım Zamikdir, qardaş. Hamı özüm başqa cür qələmə verir. Məsəl üçün, nə, gəl zarafat edir. Kənd kartoşkası əslində şəhər kartoşkası da. Onu bizə sırıyırlar. Biz də belə sırıyacaq. Başa çıxdım, başa çıxdım. Amma sırıyacaq söhbəti deyil də. Və gedək orada qatdılar, mən yığım oradan, buradan mələdən uşaqla kələm elə. Hərəkətin bilməyən uşaq istəmirə bax, yollayım ora. Yəni, əlimdə olan uşaqlarla bir əlaqə saxlayım, mən sizə dəqiq cavab verim də. Bəlkə gələ bilməyəcək, bəlkə imkanları yoxdur. Mən onu əlaqə saxlayacağım. Bildim, onda bir dənə zəng elə danış. Yəni, ürəyin nə istəsə, sonra qardaşın sənin üçün həll eləyəcək, deyəm. Gözlər, heç kim də danışmıram. Ürəyin istəyir, götürün mikrofonu əlmə qışqırım ki, ay, ay, koko, can, baba, ürəyin... Əlaqələr, bilirəm. Sen de hece seyahat. Alo. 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 Lan, Mas, bu benim de şeydi, bu sözleri demeliydi de. Orkan var dostum. Bu ise Orkan'ı beğendi. Açsa oladı. Ben de hazırlaşırdım sana dedim. Çıdeme sana Aynen. Akırda içtin de ay. Kokocam bu. Arda tutdun. Narat olma, gələcəklə. Aha. Deməli belə, bu Erkinin tapşırığı idi Orxana, indi isə Orxan tapşırığı olacaq Erkinə, görək nə məsələdir? Nə məsələdir? Orxan, buyur. Ağla bunlardan ayrılır. Süpər, siz yenə öz yerimcə. Erkin, sən gelirsən deməli. Bəl. Adı Müşviqdir, əmimdir. Müşviqdir, əmindir. Doğma əmindir. Hə, doğma əmindir. Niyə mənə əmi düşdü də? Dam örtükləri satır. Söyəcək? Yox. Zən gelirsən, nə danışırsan danış. Tapşırığı gözün bilərsin. Getdik. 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 Adı nədir? Müşviq. Mişa. Getdik. Gülmün də bak, gülsək postu. Salam Müşviq əm, necəsiniz? Sizin nömrənizi mənə Orxan verib. Dedi ki, siz onun əmisisiniz də. Alo.
Alo. Bəli. Orxan veribsin nömrəni bizim müşfiq mənim. Hə, eşitdim Orxan. Məşğulsuzsa siz başqa vaxt zəng edin. Danışa bilərik indi. Mən tikinti ilə bağlı. Hə, hə. Mən ki biz Mərdəkanda bir tikinti ilə məşğul olacağıq da. Evdir də elə bir. Onunla bağlı məsələn stroy materiallar lazımdır. Prosto mən bu işdən tam da belə başım çıxmır. Orxanla da məsləhətləşdim. Məsəl üçün evin proyekti zadı var, yəni hamısı öz yerindədir. Məsələn dam örtüklərini zaddan maraqlandım da mən. Alo. Sizin ümumiyyətlə... Bəli? Eşidirəm. Səsiniz biraz uzaqdan gəlir. Ona görə. Eşidirəm. Hə, buyurun. Mən də bir təyirədə ədini dəyişirəm. Orada elə bir ki, bizə lazımdır daha çox, məsəl üçün. Dam örtüklərindən maraqlanırdıq da. Məsələn, hansılar daha keyfiyyətlidir? Əsas keyfiyyətli lazımdır da mənə. Onları, məsəl üçün, siz məsləhət görə bilərsiniz hansılara gələk, sizdə necədir, haran, nə bilim, hansı ölkənindir? Bizdə Finlandiyada var, Almaniyada var, Türkiyədə var, Kitaydə var, Koreyada var, bu belə. Babelə. Babelə. Hamısına var. Hə, başa düşdüm. Hə? Yəni, mən məsəl üçün istəyirəm ki, keyfiyyətli olsun da, ən keyfiyyətli hansıdırsa, o da... Ən keyfiyyət deyəndə, sən baxalı deyirsənsə, kvadratı 14 manatdır. Amma orta mallar var, kvadratı... Yəni, orta mal da keyfiyyətlidirsə, belə bir yəni, şey yoxdur. Əladır, əladır. Hə, çünki mən indiyə qədər, yəni, məsələn, bizim evin remont işlərini, məsələn, mənə daim elirdi də, o çox vaxt problem yaranır da, məsələn, bizim dam uçurdu, tökülürdü qonşunuzanın həyətinə, belə şeylər zədə olur. Mən indiyə qədər heç kimi xoruzun əqqılı deməmişəm də. Ona görə də istəmirəm ki, narahatsızlıq yaransın qonşularla falanla. Problem yoxdur qardaş, ən yaxşısıdır o dediyim orta mal, biz, qiyməti də yaxşıdır, özü də yaxşıdır. Biz istəyirdik onu Qubada da eləyək. Qubada da dam örtüyünü dəyişmək istəyirəm. İndi bir söz deyəcəm, yəni birlikdə gülək də. Biz Qubada da eləyəndə eyni şey olmuşdu, yəni. Yenə də o Qubada bizdə soyuq keçirir, çatdır, eləyir, nə bilim, tökülürdü. Mən düz deyirək şeylərdən tam başım çıxmır. Amma yəni o siz dediyiniz orta pap məsələn hansı ölkənin istehsalı olur ki? Türkiyə. Türkiyə. Türkiyədə nətəri? Türkiyə keyfiyyətlidir də deyirsiniz də. Yəni biraz Türkiyədən çəkindim ona görə. Bizə mənə çağızı var. Hə. Ürəyin istəyən maldır. Hə, zəmanə çağızı var. Ukraynada da var. Amma Türkiyə ondan bir balada qiymət fərqi var. 20 qəpik kvadratında fərq var. Amma Türkiyə ən keyfiyyətli Finlandiyadan, Almaniyadan sonra Türkiyədir. Hə, əla. Biz sən də nə deyəcəkdir? Məsələn, mənim Qubada indi biz indi ölənlərimizə rəhmətdə. Mənim babam rəhmətə gəlməsə nənəm tək qalırdı orada. Allah razı olsun. Qanlar da tək, nə vaxt tənhə qalırlar, qorxurlar da səslərdən falanlar, məsələn, damdan. Bu səs də çıxartmır da yəni ki, o necəsə quraşdırılırsa, o quraşdırmasından asılıdır. Yox, normaldır, qəşəngdir. Hə, əla onda. Qəşəng səs də eləmir. Hə, əla. Ümumiyyətlə, o səsin gəlməyi onunla bağlıdır, yoxsa necə? Yəni, o düzgün quraşdırılmır deyədir. Düzgün quraşdırılandan sonra səs gələ bilməz. Onun altından hər 35 santdan bir taxta vurulur. O taxta özü də ona kömək edir, o qətiyyən səs gələ bilməz, qətiyyən. Hə, başa düşdüm, başa düşdüm. Ümumiyyətlə, yəni indi düz deyə, mən belə, indi mənim daim belə narahat adam deyildi də, necə gəldi, düzəldirdi, deyir də ki, səsdir gəlsin, töküldü, nə problem var, belə şey adamdır da, köhnə fikirli adamdır. Özü də deyir də, belə danışmama baxmayın, nəm ruhan qadınam, mən də nəm belə başa düşürəm, nə bilim, şeyləri, tikintiniz var. Mən də deyirəm ki, yəni yox da, əsas keyfiyyətdir də, bu baxımdan, yəni istəyirəm ki, keyfiyyətli olsun. So, okay. Mən o dediyim. Ən yaxşı mallardan, mən deyərdim, birincidir vallaha. Əla, çox gözəl. Əla. Bizim bir də belə bir ailəvi biznesimiz var. Biz çoxlu ördəyi saxlayırıq da, elə bir ki. ördəkləri bir yetişdirir, eləyirik. İnkubator kimi də, bildiniz necə? Bizdə məsəl üçün orada, hətta mən indi belə adı biraz gülməyə səslənsə də, ördək sevərlər klubunu yaratmışam da, Azərbaycanda ilk. Bunlara qarşı uşaqlıqdan da marağım olub da. Onun da dam örtüyünü istəyərdim ki, o bizdə tam inkubator kimi deyil də, həyətimizdədir, özündədir. Onun məsələsi dam örtüyünü nə ilə eləmək olar? O da mı, nə, mən tam başım çıxmır da, şiferdir, ya nədir, nəsə xüsusi bir örtüyü olur mu? Andilinlər olur, məsələn, dəmirdən dör. Andilin, hə, o materialı. Axı keyfiyyətli olacaqsa problem deyil, onu da elə eləyərik. Yaxşıdır, yaxşıdır, qəşətdir. Hə, çox sağ olun, razı olsun. Yandırsın, o da eləmək olar.
Bizdə biraz şeydir də, məsələn, mənim babam bir sözü var ki, deyir ki, məsəl üçün, əsas odur ki, keyfiyyətdə olsun da. Yəni ki, orada məsəl üçün, sonra gələ, bir dəfə eləyirsən də bu təmiri. Düz deyirlər ki, keçdikcə köhnəlir eləyir, təzədən dəyişməlisən. Məsələn, bu dam örtüklərini nə vaxtsa sonrası restorasiya eləmək olacaqmı, yoxsa elə bu neçə illik zəmanətdir? Ya nədir? Yazıda 10 illik, belə 30 illik zəmanəti var. Şu az qalında xalqıtqa yeyirəm. Yazıda görə... sənətdə 10 illik, amma 30 illik zəmanəti var, heç də ola bilməz. Həfşi, az qalında qalqıtqa yeyirəm. Onda okey, danışarıq onda, inşallah çox sağ olun. Mən indi Orxandan dəlaqə çatmıyorum. Sağ olun. Oldu, Nədi? Deyir, atasana soxdu. Arya soxdu. Yazıq o baba. Gərək altdan subtitr verək. İçin oradakı sözlərin ünvanı babadır. Onsu da babama fırlattın getdi. Zəngə baxdınız. Bu zəngin də qalibini yenə sizlər seçəcəksiniz. İ, İ buton, İ, İlqarazi yoxdur. İlqarazi yoxdur. Informa, info. Onu siz təyin edəcəksiniz. Hə, bir də sizə deyim ki, gələn dəfəki zəngimizin qonaqları Sabir Samiroğlu olacaq, bir də Fuad İskəndərov. Sağ olun. Sağ olun. İki göstərək kameraya hamı. Mən baxsızım, onda da öyrək. Mən sənə zəhmətim var.